İşğaldan azad olunan ərazilərin turizm potensialı mayın 16-sından Birləşmiş Ərəb Əmirliklərinin Dubai şəhərində start götürən Ərəb Səyahət Bazarı 2021 Beynəlxalq Turizm Sərgisində tanıtılıb. Dövlət Turizm Agentliyinin və Azərbaycan Turizm Bürosunun pandemiya dövrü ərzində ilk dəfə canlı iştirak etdiyi sərgidə Qarabağın turizm potensialı haqqında geniş məlumat verilib. Turizm destinasiyası kimi Qarabağın diqqəti cəlb etdiyi bildirilən iştirakçılar sərhədlər açıldıqdan sonra Azərbaycana xüsusilə Qarabağ bölgəsinə səfər etməyi planlaşdırdıqlarını bildiriblər. Qeyd edək ki, 19 mayda davam edəcək sərgidə dünyanın müxtəlif ölkələrindən ümumilikdə 39 minə yaxın ziyarətçi, 2500-dən çox sərgi iştirakçısı qatılıb. Bizə məlumat verildi ki, yaxın zamanda Qarabağ adlı yeni destinasiya olacaq. Ailəmi də götürüb səyahət etmək istərdim. Eyni zamanda Şuşa haqqında, mədəniyyəti haqqında da məlumat aldıq. Ümid edirəm, insanlar ailəsi, qohumları ilə birgə zaman tapıb bu ölkəyə səfər edəcəklər. Bilirəm ki, onların təklif edəcəyi çox maraqlı şeylər var. Wonderful things to offer. I've been to Azerbaijan so many times. I've traveled all over the regions. Mən Azərbaycanda çox olmuşam. Demək olar, bütün regionlarımda olmuşam. Yeni istiqamət olan Qarabağ və Şuşa haqqında öyrəndim. Tezliklə getmək istərdim. Şəkillərinə baxdım, çox gözəldi. İstirahət üçün gözəl yerdi və böyük məmnuniyyətlə yenidən Azərbaycanda olmaq istərdim. I can't wait. I'm very, very excited.